Python öz mövzular var. Mən data oku mərkəzində Python web dəstək kursunda okuyum. İlkin kürəcə başlayın. Yerdə 5-6 yıl qatlanım. 5-6 yıl içində mən türlü yerlərə bardım, tümallara bardım. Yerdə medallı aldım, diplomla aldım. 10'a yakın medallım var. 7-8 diplomum var. Mən bu kürsü tələşindən səbəb. Yani mən sana kızıqqanma. Başqa YouTube'da görgənməz yönəlisin. Genel vaxtım birinci gəlişməyəm. Mən kofi bir rəqamı çıxmasaydı qulabla. Ki asla sekin örgənsi, dostlası çıxıb başlayıb kofi bir rəqamı. Oturum, münasəbətim yaxşı, əla dərəcədə. Bizlər yaxşı ötədi, müamələsəm yaxşı dərsən, əla dərəcədə ötədi bunu. Az dərzdə zakaz, kafelərə, nələrə zakaz pod iş yapacaqmız. Adamlara kolay olsun deyip, ulan üdə oturup zakaz verədilər, kafelərə, zavodlara. Başta Python yaxşı öyrənib, ki, astatikdən yani, kürəsə qayıtıb, milli qardaya işə gecəkmə.